Elə bu anlarda Şəkidə zəlzələ baş verdi və hazırda da titrəyişlər davam edir. Təbii ki, bir qədər sonra zəlzələnin nə qədər baş verəcəyi barədə də sizə məlumat verəcəyik. Hətta hazırda da titrəyişlər davam etməkdədir. Və yəqin ki, bir qədər sonra prodüserlərimiz, hazırda müxbirlərimiz də bu haqda məlumatı verəcəklər. Təbii ki, bu zəlzələnin həyəcanı, belə deyim ki, məndə də mövcuddur hər bir sakin kimi, hətta bizdə lap çox, belə deyim ki, hiss olundu. Yəqin ki, bir qədər sonra sizə bu haqda məlumat verəcək və efir rejissorumuzdan xahiş edirəm, bu titrəyişi əgər mümkündürsə göstərsin. Hələ də davam etməkdədir bu titrəyişlər. Yəqin ki, nə qədər olacağı, hətta mən özüm belə titriyirəm. Orxan Cəfərov, əgər mümkündürsə bizə hər halda bu qədər tezliklə bu dəqiq məlumatlar ortaya çıxmaz ki, nə qədər baş verib hər halda. Amma belə deyim ki, bu titrəyiş ən azı mənim zənnimcə 5-6 bal gücündə oldu. Və yenə də hətta indi də titrəyişlər davam etməkdədir. Təbii ki, biz belə deyim, günə doğru kollektivi olaraq ən son məlumatları sizin diqqətinizə çatdırmaq istəyirik. Ancaq istəyirik, çalışırıq da buna. Ancaq canlı-canlı zəlzələni yəqin ki, göstərmək, belə deyim ki, düzdür, qorxduq, həyəcandan uşaqlar da çaşbaş düşdü. Ancaq çalışdıq yenə də bunu sizə göstərək. Hələlik düzdür, bu haqda məlumatlar verilmir. Bizimsə vaxtımız yekunlaşır. Çox, belə deyim ki, zəhmət olmasa Orxan. Seismologiyanın rəsmi saytında bir neçə gün bundan əvvəl əslində qeydə alınmışdı titrəyişlər, ancaq bugünkü titrəyişlə bağlı hələlik heç bir məlumat yoxdur. Ancaq yəqin ki, 16:30 buraxılışında həmkarlarım xəbər verəcək sizə daha ətraflı. Bu təkanların törətdiyi fəsadlar, hər halda fəsadlar törənməmiş olmayacaq. Mən isə sizinlə sağollaşıram, çünki bizim vaxtımız yekunlaşdı, daha ətraflı məlumat verə bilməyəcəm. Ancaq kanalı izləyin, təbii ki, sizə məlumatlar veriləcək.